Hə, misal üçün. Mən üçün yeyəcəm ha. Sən neçəsini yeyəsən? İkisini də mən yeyəcəm. Özünə məftun qoymasan. Məftun yeyir sər-sər. De Allah! Allah haqqı. Mən 20 yaşım belə rahat gəzirik. Ha, qoy başqanın içinə. Ha, biz heç olmasa saymayıq. Nə bilim oldu. Oo, bu niyə belə oldu? Köynəkmi? De Allah haqqı. Hər vaxt giy keçsin. Vəy, qusarım, qoy mən yeyim də səninkin, nə olar? Mənim qismətimi ömür boyu Oo, görmərəm. mən onu yeyəmərəm az. Ye. Gedirəm dükana. Nə? Gedirəm qaqa, desə ha. Desə bunu Allah qurtarmanı bilmirsən. Vuran kimi dağıldı. Bunu aç, bunu aç, bunu aç, bunu aç, bunu aç. Gedirəm səsimi atan başıma. Səsini atmasam mümkün deyil. Bunu da aç onu. Görən bu deyilədi. Bu qaynamayıb. Nətər? Sən tez dedi pıqıldayan kimi. Bu nədir? Bəhdə şık-şık üstünə qaynayır, bambalı. Ha? Bəhdə üstünə şık-şık qaynayır. Mən Yo, yo, görsən şey deyirsən. Mən qoyuram qardaş. Mən içinə qoyuram. Yox, sən içində qoy. Ha. Detona üçün pendirlə zaten ağzınıza heç getirilir. Elə yumurta pıqıldayan kimi götürmürsən ha? Bunları da qoy. Başqa yumurta yoxdur, deyir, orada qoy da özünə. Bir ad dili də qoy özünə. Yo, ha, qoydum. Gəl onu şişirsə ye. Hə, Yumurta da ye üstünə, qarnımız, mədəmizin azı yekər olsun da. Mən dayı qardaş, hər ay 27 manat pul ver, 27 manat pul ver. Vaxtına bir həftə qalmışdı, zəiflədilər ki, pulu bərbəşdən ödəyəsən. Qardaş, canlı da yığ, şey, sonra yalvaracaq ki, sildir. Mən, sən, şey... Buranaq da bezmişik da, Allah and olsun. Dur, gəl stəkanı şeylər. Əynimizdən kəsirik, ağzımızdan kəsirik, veririk, qardaş, onu düzəmərdi işləmir. Pullu verirsən də düzəmərdi işləmir. Sən də quruşka da yeyərsən. O kəsilən də bəxtinin şeyləmədir ki. Gəl, bununla yeyərsən sən. Hə. Sonuçta yumurta koymadım elə. Yeməmsən sən. Yemədim, yemişəm. Hə, iki dənə yedim, qalıb iylənmişdi, bilmədim, dedim zəhərləndim. İyləmiş nədir Yumurta. Hə, qalıb iylənən. Sənin işin olmasa, həmin ona nə işin olası deyilsə. Nə olur, cavan körpüsü. Nə oldu mən? Sən indi ki. Ay Allah, indi hə, o şeydir. Saat 10 idi, geç saat 2 indi, xəbərim var. Gördün mü? Nağar. Yəni Bunlar bax boşanır. Bu işini bir saxlayırlar. çox saxladın ha belə. Yəni sonra dərdən ləkəsi getmir ha. Nağar yaşayır. İndi demək şurada saldı. Hə, çay süzəşən. Qurunan dostlar. Bunların qarnını doyuzmaqdan ötəri yaxşı bir biznesmen olmalısın. Bunların qarnını işləyəsin. Allah and olsun. Əkili. Məftun, Quran haqqı Məftun babasını çox yeyir. Allah and olsun. Məftunun qarnını Həsrət xanımın qılıncı da doyura bilməz. Yavaş-yavaş, mənə də var. Xeyr, mənim qarnım səninkinə Yox, balaca. yox, Məftun, sən həqiqətən də baboşdan çox yeyirsən. Qazayaqsan, qazayaqsan. Sən bir bütün ördək yeyir, dursan ayağa. Amma mən Yox, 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 bu qazayaqdır baboş. nədir? Qazayaq. Qazayaq durur, fıstığıq mənə yekərdi. Yox, yox, bunun qarnı desən nədir? Biraz, yemək O da yemək çay yeyək. qaşığı ver, Məftun, bir çay qaşığı ver ki. Çay qaşığı ver, hara getsən get. Rəngdən gördünüz, xəngəsiz bir fikir yedim. Nə yeyirəm ki, mənim nə qarnım var? Bir iki, bir bulut xəncəli yurtur verir, bir iki. Bir bulut yedi elə. Bir bulut Amma mən az yedim, yarısını getdim, itimə də verdim. Bulut yeyir, bulut yeyir, o boşqa yemir. Mənə də verdi qaşıqla. Qaşığıma. One, two, 3 you, 4 you, 5 you. Bu da 6 you. Nağar bugün quşqa çox gedir, şirin tutulur, qaşıqla balaca. Ha. Mesaj gəldi. Neçə yol? Ondan sonra da yiyəndən sonra da qabları götürüyor. Biz qab batmışıq ki, Qaz batmışıq, səhər-səhər sən də Bismillah yeyirsən. Yaxşı işdir. Az şey bala, qaşıq balacadır, bu şey yekədir, tutmur. Nağar bunu. Pis etinə. Tüpür, hara tüpürdün? Bilmədim, yanından axsın elə. Pendirə tüpürdün. Su buraxır. Su buraxır. Bu ay Allah sən su pendir niyə su buraxır? Mənə də doğramısan. Böyle axşama nə planı var qardaş? Daha şirin deyil. Görürsən? Hə, şirin deyil. Çünki kuruşkanın içi çox yekədir. İnansan Məhdun iki yumurta da yeyib, şirin çay da yeyibdi. Məhdun qarnı tərək doydu. Deyim deyə çox yeyir, çörəksiz yeyir, ona görə çox yeyir. O, çörəksiz isə kalori şeylər yeyir. Ət yeyir, xəngəl yeyir. Yumurta Hə, yeyir, yeyəmdir, kalori yeyəmdir, şeylərdir. yeyəmdir. Qoxu çayı yeyir. İnansan, evdəki də anası sevir ki, çıxır. Ne yapıyorsun sen? Hı? Bir adamdan xoşun gəlmir, otur bir adama da baxdığına ayırıb otur bu adama da baxırsan nə yeyir, nə yeyir. Ritmi də deyil. Nə bilmirəm. Yarın, yarındakı dəhşət bir qızdır. Xoşuma gəlmir biraz. Nə aslan? Belə beyaz var. Eman balası sistemi köçürülüb, dərman verilib, yeməyin, içməyin yezdirilib yatır. Dünən 30 manat atmışam. Eman balasına sistemlə köçürülüb. Antibiotiklər vurulur, soyuq olub deyir. O suyu olur, o sənlər sən körün eləyir. Deyir görən bu Babil harda. O birisi niyə eləmir? O da səni sevmir ona görə. Bu deyirlər, yəsinə düşkün olur. Götür verdiyim iti təvənə xala götür verir başqa adama. Oo, Eymanı. Saxlayamırdım, verərdim özümə, öz itimi. sən ona canda dedin ki, saxlaya bilmirsən, qətlə verirsən. Hə, saxlaya bilmirdim, canımda dedim ki, qaytar ver özümə. Başqası mən onu saxlaya bildim ki, başqasına Adamlar verir. elədi ona nə? Günah məndə deyil, Allah hamd olsun. Saxlaya bilmirlər, həvəsə düşürlər, Allah aparlar, sonra saxlaya bilmirlər, verirlər. Dəyər-dəyər ucuz satırlar. Az imamı sahibləndirmədim. Günah məndə deyil, onlarda deyil. Həvəsə düşürlər. Elə bilirlər ki, it saxlamaq həqiqətən asandır. 4 it saxlayır baboş. Elə bir köpür uşaqdır. Uşaq deyil o, ilgi istəyir. Elə bir toyuq cücə, heyvan saxlamaq asandır. Aldı gördüm, saxlaya da bilmədim. Anaşda. Bərdiyə niyə getmirsən? Qardaş, dişimi qaraltdırıram da. Dişimi Demək qalıb nə qalıbdı ta? gün su kimi gəlib gedir. Ala. Əlini şey vursan ekran. Sən vurdun. Hayır, sən vurdun. O sağ gədə at deyil elə bil. Qaynadı yumurta. Dur indi onu da sən Yox, götür. tez qaynasın. Yox, tut, bayaqda Yox, qaynamışdı, yox, qızdı. yox, Hə, qızdı, qızdı, dur. Pişsin. Dur yumurtanı da yeyək. Dur, yağışından qırılırıq. Sonra da Zəfir Macun xanıma deyib bir qazansa şey bişirəcəm. Üçbacı. Bayaq şey oldu, o gəlir. Ah. Axşam dedi. Elə, yaxşı. Ay Allah, onu da yeyəcək. Yaxşı eləyiyorum. Bayaq yumurta qoymuşduq da, hə? Su kimi çıxdı ona görə. Mebel dəyişmisən. Az Bakıdayam, ey, Bakıda tutduğum evdəyəm, mebel dəyişmisən. Məhbubə! Emin, onları soyarsan, xalan sağ qurban. Deyirəm ki, bircə əldən gəlsin, bəlkə ağzını açasın yavaş-yavaş duza batıram, qoyarsan. Xalan sağ qurban, onları Yox, soyarsan. yox. İstəmirəm, mən xalasını tutasın lazım deyil. Gedək. Ancaq asqırır. Dayı da biz bir şey onlarla. İnsan tualetə nə qədər girər çıxar, nə qədər girər çıxar da. Bezdim eydən mənim əlimdən. Səninkidir, götür. Yox, xeyr, mənimki deyil bu. Mənimki bütün salamat idi. Hə, indi görsən düzəldir. Qocalıq da belə şeydir də. Ümumiyyətlə qırma, yaşlı adamdır. Hamımız qoşulaşırıq dayına. Kim cavan qalıb ki, göyə? Kim qalıb? Bunu yeyəcək, düz axşama qədər aşmayaq. Bax, sonra çıxsın yolu, demə, acından öldüm. Bax, şimdi çay yedin, indi üstündə də bas getsin. Eşidirsən? Bas getsin, sonra demək ki, mən acından öldüm. Bu tez yeyir dururaq, amma tez-tez yeyir. Mən gec-gec yeyirəm, iki dəfə yemək yeyirəm, amma yeyəndə salt yeyirəm. Vurub bədəni çıxıram qırağa. Mən ajan kimi yeyir bu dəli olan. Hə, bu ajan kimi dəli olur. Adamı tutur. Yoxsa sən də dəli olursan ki, şeyin ajan. Mən ajanda qaşımı qabağımı sallayıram. İndi ona görə mən evlənəndə arvadıma deyəcəm ki, vaxtsız elə bil mən toyuqların yerindəyim, işdəyim. Naxadı tez şey elə. Yeməyimi saatlandı da hazır elə qoy qabağıma gəl çağır. Və arvadı ağlam ki, həm də uşağım olsun. Arıqlamısan, az inanma. Xəngəl işinin yeməkləri kökəldib məni, bura gələndən tıxıyırıq elə. Amma qəşəng gəzdik ya, torpağın altına gedəndə deyirəm qəşəng gəzmişik. Qəbir yoldaşlarımla. Haralara gedib, hər yerdə gəzdik. İndi mənim iyunun 10 ad günüdür. Bir də gələcəm də dənizdə. Gələn ayda gəlirsən. Hə, yox, bir iki aydan sonra yenə gələcəm. Gəlib biraz da qalıb qayıdacam. Bəli, də isti suyun açılır. Hamı isti suya gedir. Hə, bura isti deyil, ha, buranın Girə kimə gedir isti suya sonra kimdən? İsti suyu niyə niyə balacadır, dəniz. Sey, sey, Yəni, sey, dəniz. Sey, sey, dənizin yerinə verərək. Bol-bol. Duz. Duzsuz yeyirsən. Ha? Duzsuz yeyirsən. Yox, duzsuz yumurta yeyirlər. Məhdoş. Ay Məhbubə. Duzu neynəmsən? Dur. Səhər-səhər yumurtanı sən duzlu yemirsən. Hə, yox, ey, ortalıqdan yığışdırmışam, deyir ha. Deyir ha. Bura hamısının bir yerdə, hərs bir tərəfdə olur. Bu nədir? Bu mənə yumurta pişirməmisən, baboş. Sən demədin səhər yemişəm. Qoy da onu da qoy. Görək ya. Mən yeyərsən indən bəs ala bəyən. Hə, ye, qudurma ha. Qoy da oradan. Dedin yemişəm onu. Yəni olar, hamımız bir yerdə yeyirik. Sən yeyirsən. O sən get kimsə hamama nə bilir. Başına daş düşsün. Görsən bunu həyat. Dancıda özüm. Məhdoş sənə yazılmış. Çay üstünə tək özünə Deyirəm ki- Amma mən tutmayacağım. Bu təpəyin o deşiyi haqqı, vaxt heç saz süzdüm hə. Hamıya süzmədim o günü. Məhdoş onu. Ay hamıya töhmədim. Sən mənim çay süzdüyümü görsən. Tezdən qalxır, ona görə sağ yazılmışdır. Tezdən qalxar. Bir də mümkün qalxır, yəni çox tez-tez. Da birinin tez qalxır, hamının tez qalxmaz. Düz deyir, mən də qalxanda yaman pis qalxır. Bunlar elə qalxır ki. Yəni bir kere qalxmır, heç mən yumurta yeyirəm. Yaşlı adamsan, sahibin riskine sonra əsəbləşmə. Nə əsəbləşmə. Yaşlı adamsan. Su gəldi, hə, enigmadakı hamıya... Amma o enigmalardır. Mənə canıma gələn kasıb enigmalardır. Kasıb enigmadır. Ancaq bax, bantik atır. Babuşun kimə dəyməsin, kimdir sənin kimi aşk gözü, hayır bir qanı dolmuş. O iki canlıdır. O iki dənə qarnında can daşıyır. O yeməlidir. Da mənə yeyəsi deyil adam. Bir adam yaman bəzənir, sonra ay baba. Ayam misafir, nətərsən bırak. Ay baba, bu yaman bəzənir, sonra xeyirdir mi? Mane. Balam, səhərdən saqqalı nədir, başı nədir, hər yeri Qızlar mənə nə çəkmir. Ağşəhərdə 6 dənə qızla tanış olmuşam. Altısını indi mən onun hansını yola verim? Hansından oturum yemək yeyim? Heç pullu kişilər bu qədər qızlarla tanış ola bilmir. Çıxmaq ondan, qızlar əl çəkmir. Tə qucaqlayıb öpürlər belə. Mən içməyəcəm, gec gətirməyəcəm. Mən içməyəcəm. Gec gətirməyəcəm. Vaxt budur. Asubay oğlanam, evliyəm ki, mən 6 dənə qızla danışacağam. Heç kim də mənə heç nə deyə bilməz. Mən subayam, kimsə mənim barmağıma taxıb, taxıb mı? Taxandan sonra danışmayacağam. Mən subay oğlanam. Bu gün birindən burada danışacağam, birindən gedib yataq otağında danışacağam, birindən də gedib zalda danışacağam. Yaxşı elə subay da oğlanam. Həyatımı gəzməliyəm. Öləndə gedib qəbir yoldaşlarıma deyəcəm ki, 6 dənə qızla danışmışam. Siz danışmısınız? Klublara getmişəm, hər bir yerə getmişəm. Qəbir yoldaşlarıma deyəcəm. Deyirəm. İndi babuş, indi şeydə bizdən yaşlı bir Məhdum da yolda indi su içindi. Məhdum birinci yəqin ki, o bu dünya ilə tez qovuşacaqdır. Nə qədər olsa. Məftun hamımızı yola salıb özü də axırda gedəcək. Oldu, bax, bir ağlı o. Bax, ay, xoşuma gəldi. Susuram sənin qarşında. O görürsə bir dənə Fanta kola içmir. Canına nə baxır. Amma biz kolanı zırlayırıq ağzımıza. Bax, sustum. Quramaq sustum mən. Bir də kola içmir. Ziyanlı şeylə gülgəyər o. Ömür boyu uşaqlar. O bizi yola salıb sonra gedəcək. Bax. Allah haqqı düzdür. Mundar nə nədir? Mundara belə baxsan ma, Gözünü zıllayıb. Amma gec də gəlsə, tez də gəlsə, gələcək, zatı gələcək bizim yanımıza. Mən cənnətə düşəcəm, o cəhənnəmə gedər Hara bəlkə də. düşəsən? Cənnətə. Daxil etsin, orada biz. Cənnətdə adam var ki, Deyirəm, biz siz daxil etsin. hər kəs istirahət eləyər. Nə istirahət edirsin? Axı şəhər yox ki, gedib baxasan, gəzəsən, park yox, burada gedib gəzəsən. Ürəyim partlayacaq. Gələsə yiyərmisən. Sağ rütbə verək də orada. Ay Emin, indi Teyoğun başını kəsirsən, indi o Teyoğlar da ölür də. Ruhu yoxdur heyvanın. Həqqi. Və mən nə yeyəcəm acında, öləndə? Aşmıyorsun sən. Nə tər acmayacam? Aşmıyorsun. Yox, sən elə ki, məsəl üçün indi sən İran olsun da, indi ölürsən elə, ürəyin hansı yemək istəyir, elə gəlin mənim yuxuma girəsən. Ki, mən o yeməyi istəyirəm. Mən də o yeməyi bişirəcəm, duz atacağım sənin adına. Deyəcəm, Babilikə yeməyindən apar. Da qazanı gəlib boşaltmayın. Qıcağına bucağına ye, get. Diğer o bir dünyaya maşınla gelecek. Allah. Bunu adına yeməyi at qazan asmaqdan ötəri 2 kilo şükürət asmalısın. Allah'ımdır. Bu yarım kilo, 1 kilo ətin buğu gedir buna çıxır. Məftun tez gəl bura, tez gəl bura, sana söz deyirəm, Məftun. Günorta nə yeyəcəyik bə? Günorta. Axşam nə yeyəcəyik? Hə. İşinə gedir. Xəngəl gedir ki, Aygün xanım aprikazın üç başı pişirir. Sən gelin gör pişirir. Kati, necəsin lan Kati? Kati, Allah ömrünü, gününü uzun eləsin, bacı. Nətər hicam elətdirmisənsə deyə kürəyindən. İndi təzyiq elə qalxmır. Şirin çay yedim, bir dənə qəşə pendirlə. İndi də şey yedim, 2 dənə də yumurta yedim. İndi mənim də çoxdan qalxmışdı. Gördün, qalxmadı. Kati, mən bizim üzümüzü plazma eləyirdin, hava. Ay Kati, plazmalarını qoyub, bəs mənə zəlil qoyaşaydın. Hava qoyasan mənə zəlili. Mənim gözəl, dəyərli Nazlı xanım, xoş gəlmisən. Ya, Nazlı xanım nəyəsə sabitdə. Bizim dəyərli insanımızlardan biridir. Bizi çox istəyən insanlar, müdafiə bizə qalxan. Necəsən, sağ ol, sən nə tərsən? Zəlili hava qoyasan. Xanım, tək özünə sən sözün arzusu nədir? Aa, lumumuz anı lumum. Ay mama, lumum. Məhdum başını çəkə-çəkə qutarıyor, lumu sonra qutardı. Ay Məhbubə! Məhbubə! Sən ağzını açıq olsun soyur. Ay qadınım götürür lumonu bütün sumura bərdin gəldi nə qədər lumu almışdım. Sumura hamısını qutardı ağız. Gözəl Nazlı xanım, dəyərli Nazlı xanım. Deyirəm, babuş, Nazlı xanımın yeni Yasamalda evi var. Ona nədir, elə gedib oradaca qalmamışıq, 3 otaqlı. Həqqi. Buranın Hardadır? Yasamalda. Yasamal haradır? Mən dişimi çəkdiyim. Hə. Aa, ben Nazlı xanım mənə niyə demirdin, ev axtarırdım. Qalmışdıq çöllərdə. Evim varsa pulumu verəcəkdim daha nə? Qalar, özü də təmiz adam. Özdəki Nazlı xanım evi satır, reklam eləyərdi, satardı evi. Həqiqi. Allah and olsun. Nə bizim evimizdə o evdə qalacaq o Və mənə niyə demirdin ay Nazlı xanım? Nə zülmlər çəkdiyi, veşərimizi ora daşıdıq, bura daşıdıq, ora daşıdıq, bura daşıdıq. Yaxşı ki, Günay xanım çıxdı. Ki zəng elədi, yenə Günay xanım var idi. Veşərimdə qalmışdıq yollarda. Bəlkə vermək istəmir, mənim balaca itim də vardı, bəlkə itlə qoymayacaqdı. Biz təmizkar adamlarıq. Bax, bu it var, Nazlı xanım hamama gedir, çiş eləyir, unitazın yanında, orada da şey var axı, pistoleti götürürük. Deyir yürüyürük. boş deyildi. Həqiqi, mən oxuyanmamışam, görmədim. Amma bir şey olsaydı biz özümüz gələrdik qalardıq. Nazlı xanım çox yaxşı xanım uşaqlar. Özü də Azərbaycan Respublika nömrə 1 pastel satışıdır. İndi gələn səfər bir də gələcəkdi, onu da verəcəksiniz Nazlı xanım. Yoxsa başqa vaxt da var. Nə gözəl pastellər, baboş, baboş, baboş. Deyir, baboş şirli pastellərdə yatırır uşaqlar. Bax, Nazlı xanım hamısını Nazlı xanım verir. Can onda boş deyildi. Üç otaqlıdır. Üç otaqlıdır. O birisi sən yatardın, birisi də mən. Sübət remontdur. Həqiqi. Bahalı, bahalı, bahalı evlər. Unitazı görən özü yanır. Özü yuan, Həqiqi. özü quruyanı da var idi hələ. Az kiri. Az. Hə, kiri, həqiqi deyirsən. Ay Nazlı xanım, biz orada Çox sağ ol, çoxdan Nazlı o evi satmışdıq. O evin üstündə qırğın idi. İnan ki, bizi görmək üçün o ev alardılar, ey baboş. Mən doktor həkimə zəng edim, itimizi aparıq da. Yo, birinci dişə gedək sonra. Yox, birinci dedi ki, mən çəkin istəyirəm. Dedim doktor. Nazım xanım sağ öpüşürdü. Həqiqi. Çox sağ ol, Nazım. Aşmır axı. Bu kəməliyyətdə bir şey də ozdurur. Yumurtanın isi çıxıb əlimi. Sağınlayarım. Yumurtanı qoyursa gəl orada da bizə baxır. Alo, Doktor nə dərsən? yaxşıyam, sən nə tərsən? Biz evdəyik, canlı dayaq hal-hazırda səsini də qoymuşam diktofona. Eşidir, ha vaxt gələk biz, saat 2-yə qalıb. Saat 5-də gələrsən. Mən deyir dişimizi oradan qaytarım. Çatıra biləcəyik, hə. Yaxşı, onda mən gedirəm dişimə. 5-in yarısı falan gətir. Bax, mən buradan gedəcəm, Bayılda qalıram. Buradan gedəcəm şeyə. Nədir onu, Yasamala. Yasamaldan ora nə qədərdir? Elə Yasamala gəlirsən də Yasamaldadır. Siz də Yasamaldasınız. Hə, Boy, hə, heç nə. Onda mənə konum at da. atacam. Hə, indi at. Doberman neynəmisən? Dobermanı almışam, heç şeydədir. Oğlan özündədir. Mən burada Bakı 2-də qalamam axı. Və dedim, ayın axırı mən, bax, Bərdiyə ayın axırı qayıdam, ayın axırı aparacam. Yox, sənin evin yox idi bəs. Və mən bura gəzməyə gəlmişəm Sənin bana. evin yoxdur Bakıda. Ya. Mənim Bakıda evim olsa heç qalırdım çöllərdə. Bəs Ağşəhərdə evin yox idi sənin? Ay, camaat mənim milyonçu belə. Ay, həkim, mənim Ağşəhərdə evim nə əsir? Bir də paylaş. Və mən getdim Targovya. Targovda tutub, Targovda getdim unitaz altımızdan qaçırdı. Pis gündə idi. Unitazları sarı, yemək pişirməyə heç nələri yox. Targovda deyil, şəhərin mərkəzi. Açırdı nə Ərəbistanlılar hamısı yanından keçirdi. Hə, heç bir şey. Gətirərsən baxaram onda. Onda konumu indidən at. Sən Ərəbistan Yaxşı, gedirsən. atacam. Yəni, Durun içində. İçməsi oldum. Bəyə bax. içmirsən? Mən içməsi oldum. Danış bəyə bax. O mən əlimi sağlayayım, sonra yumurtaya gəlir. Sana deyir şunu. Sana. Yumurtadan da elə pis iyi gəlir. Bəyə bax. Sən Məktub yaman hazırlaşırsan. Ha, belə. Hə, bu nə hazırlıqdır belə? Təxmiyə çıxacağım ona görə. Baş aç görüm bunu. Reklamla bağlı yığın uşaqlar. Əl-əl gəziririk. Az. Qayıtlarda az deyirəm, qardaş. Qayıtlarda məni yıxıb sürür. Az. Mənə baxın, mən sizə görə yaşamıram. Məni sevən izləyicilərimə görə yaşayıram. Bildiniz, qayıtlarda o nədir o bambılı balaca boylu eli sabulidir, nədir, kimdir? Yazır ki, zarafat eləyir. O kimdir az o mənimlə zarafat eləsin? Ay, kimdir o mənim ona zarafatım var? Mənlə zarafat eləsin. İndi çıxıram şəhərə, gəl məni vur. Gəl, deyə gedirəm Yasamala. Gəl vur görək, hə. Onu demirlər, eləyirlər. Deməyə qalsa mən də İnan ki, çıxsın sən deyə. maşın olursa, o maşın sıpsat olar. Maşın metallonluq olar. Elə də yazırlar ki, zarafat Amma buna eləyir. heç- Kimdir o mənə zarafat eləsin? Güya mənim yol yoldaşım mı olub? Dobertman səs atdı. Qoy görək. Bunun səsi niyə çıxmır? Ölmüşəm da. Mənlə mırtdaşırlar ki, ona səmimiyyət, ürək zad deyirsə, Deyirsən, mənim canımda yığmısa səsini çıxar deyir, deyir ki, ümumiyyətlə ölmüşəm. özün necəsən? Nə olacaq ay Dobertman? Şeydir, ta da yaxşıdana məşhur oldun. Baboşun reklam nömrəsi. Hə, deyir uşaqlar oradadır. Vallahi biz nə harca oldu bunu? Yeyəcəyik, Quran haqqı. 2 ay ötürək. Biz çox ötün səni yediyini görsəydim, bax, gələrdim. Niyə yazıq deyilər? Qarnını yesinlər, qarnını yersin belə. Sən o dumbuzu qoyaram gözündən ha. Nə yesin? Alo. Nankörski. Mən görürsən sən səni. Yenə məşhur olmaq Bəli. lazımdır. Ona görə sən sildirmək Evet, olar buyurun. onu oradan. Buyurun xanım. Atarsan mənə görüm hansı sayt paylaşıb sildirərəm. Narahat olma. Nə maraqsızdır? Onun üzü düşübdük orada. Yo, üzün düşmüyor va kaka. Yazıldı ki, diva katıldı. Yaxşı ki, Aygün özünə bir dənə diva ləqəbi qoyub. Hamı diva olub da. Hamı diva olub. Adlara yazırsan, Nurdan diva, Əlövsət diva. Hamı diva olub. Öpürəm. Aa, maddiyatdır. Sevirəm mən. Sevirəm sən haqqda Allah haqqı. Az yaxşı, az. Məni pişirmək asan deyil. Mən hər dəqiqə yola gələn adam deyiləm. İndi birazdan axşam tərəfi Ağşəhərə çıxacağam. Gəlmək istəsən gələrsən. O, mənə öpür. Okay. Az da yaxşı, az. Yaxşı, ta o qədər yox, camaat baxır. Qoy öpsün də, nə olur? Sonra deyir məni qız öpsün. Həqiqi. Güləsi oğlansan, yaraşıqlı oğlansan. Ağşəhərə gələndə nə qədər verəcəm öpsün. Nə qədər istəyir öpsün. Biraz da o bizə çox verməm. Biraz həddi bir tut var eşiyi. Bir dəfə öpdü bəsdir. Özüm də belə çox öpdüm camaata. Yavaş. Salam, salam. Alfon sözüsən, qızla tanış olum. Sani. Sani. Kişi də elə. Doberman çox sağ ol mənim qardaşım. Kişi də eləm az. Ay, kişi də eləm, qız öpər də kişi oğlanı. Lap da yaraşıqlı oğlan. Evli deyiləm, ha deyəsiz ki, buna baxın, xəyanətkardır. Xəyanət eləyir. Subay oğlanam, beşinlə gəzərəm. Ay işığı kaydı qoyma səni kayd edər. Hamısının pis yorumunu silir, səni söyənlər olur, orada onu sənin kaydı tutur o səhifədə. O nə deməkdir? Baboş Naxçıvana çağırırlar bizi gedək. Naxçıvana, ma bir görüm o da telefonu. O deyil də lan. Bilirəm. Naxçıvana? Bacıdır. Alo. Salam babuş. Sağ Naxçıvana gedəşik. Salam, salam. Necəsin həyatım? Çox sağ ol. Həyatım. Sən necəsən? Ay babuş, sənin Naxçıvanından narahat edirəm. Deməli, indi Eminlə danışıram ki, içki mağaza satmışam. Hə. Kişi üçündür da, yəni qadın üçün deyil. Nə mağazası? İçki. Hə, heç nə. Dədəni gətir ora geyinsin də. Hə. Hə. Mənə neyirsən ki? Hə. Hə də qardaşını gətir eləsin, orada nə var ki? Çepaylar. Altı çiçələ ağası elə gəlib dilini çıxardı verirəm əlinə. Eşitdin az. Tərbiyəsiz. Deyir o alt paltarları yoxdur, onun geyimi açır. Açır. Dedim qardaşını gətir eləsin. Hə, oğlu göstərirsən. Yox, məsələ də məsələdir. Mən kim məsələ bilər ki? O mənə dedi, mən onun peşində dedim, üzünə dadı boy verdim. Hansı bədənə? Nə olub mənim bədənimə? Ayağa duraram, ürəyin gedir. Ayağa durma, ayağa durunca bak buraya gider. Can Bu yaz elə danışırsan ki, kişiliyini sübut elə. Nə olur mənim kişiliyim? Can məndə, bədən məndə, muskul məndə, enli kürək məndə, boy məndə, şirinlik məndə, ağlıq məndə, təbiilik məndə. Nə deyirsən, nə istəyirsiniz ha? Hı? 6 dənə qızla danışıram, ey. Hansı oğlan işidir az o 6 dənə qızla bu qız orada idarə eləsin, o qızla orada danışsın, o qızla. Hansı kişi eləyər az onu? Sənə basıb gözlərini çıxardarlar iki əlinə. 6 dənə qızla danışıram, ey. 6 dənə qızla Alıq şəhərdə tanış olmuşam. Heç bilmirəm hansından oturum çay içim. Dur. Hansı kişi eləyər az? Her evde benim Allah'ım. Allah olsun. Evet. Gel bak, gel. Nəyə məzələnirlər az sən ol? Allah haqqı məzələnmirlər çörək haqqı. Yediyimi çörəkdə iki səni görüm. Üzünə nə pək məzələnməkdir? Hüseyin. Alo. Alo, Bəli. babuş salam. Salam. Necəsən? Çox sağ olun. Niyə əsəbləşdin ay babuş? Əsəbləşmirəm, ey xanım, mən söyüş söymürəm ha. Mədəni formada cavablarımı verirəm ki, indiki kişi hansı şey kişi 6 dənə qızla danışa bilər? Allah bizi güldürsün. İnanırsan ki, istəyirəm ki, zəifəyi oluram. Mən burada yəni, həm belə baxıram, elə insanlara cavab verməyim. Belə təbiətsiz olaram. Sən özün nəsən? Mən özüm erkek. Hə, buyur xanım. Ay babuş. Ha? Zəifə Bakıya. Nə olub? Zəifə Bakıya getmişsiniz deyirəm. Bakıya getmirəm. Zəifə Bakıdasınız, getmişsiniz ora. Bakıdayam. Ola bilməz xanım mən gəlim Bakıda gəzim. Haqqım deyil. Yox, yox, ki, olar, hər kəsə olar. Həkimə gəlmişəm. Dişlərimi düzəltdirəm deyə mırıqlarımı, sonra həkimə, başqa həkimlər, psixologiya, hamısına gəlmişəm. Allah kömək olsun. Sağ ol. Allah şəfqət. Kulturizmiyə də getdim, amma işdən qaldım, o da başım gicəlləndi. Nağım çox ağır oldu. Bu axşam da gedəcəyik. O internetin tövləsi nadir. Mən onu bilmirəm ha. Ne kadar demedim ki işin sahibi. Yaz Astelekoma yaz, Google-də çıxacaqdır. Qaynar xətt, Astelekoma qaynar xətt. Telekom kaynağı. Hə. Allah kömək olsun. İstiyorum. Hə, sağ ol, sağ ol, matçı. Alo. Bəli, Salam aleyküm babuş. salam. Mən bu mağazin var, Lamnat mağazin. Ona reklamını istəyirəm, reklam ediniz. Lambinat, hardasınız? Bazardadır, Yevropa bazarında. Bakıdasınız yəni. Bakıda. Mən sizə göz dedim, gəl Bakıya. Qoy gözlə prodüserimi çağırım. Ay yerdən. Ala. Mən sizinlə danışım, mən prodüser neymirəm. Qardaş, prodüserimin qiyməti danışdı, ana, pulsuz gəlim. Sən özün danış, sən özün endirim O, eləyirsən. ay yalandan. Onda behimizə baxaq. Görək ciddisiz. Dağıtan da problem yoxdur. Ay qardaş, mən əl çatılmaz şeyəm. Nəyə danışırsan? Ala prodüserlə danışsan da danışma. Mən hər zaman danışmıram. Hadi ver ha. Əl çatılmaz. Sən elə bir beşini əziz elə ki, mənim kimi adamla danışırsan. Mavi görüm. Mikrofona qoyma. Alo, niyə sordun Yenə sana? mikrofona qoyma, yenə mikrofona. Ay qardaş, nə danışaq? Ala, TV prodüserinə. Bəli. Sağ ol. Nə poxsan? Mən pox deyiləm ha, sağsın danışını bil ha. Mədəniyyətsiz. Pox niyə olam? Mən kişiyəm. Tərbiyəsiz, mədəniyyətsiz. Abi. Salam kaka, salam kaka. Salam aleyküm. Gözəl Lalə, sağ ol. Məni sevdatında uşaqlar. Çölə çıxanda yadına sal çörəklər götürək qarşıya. Yox, çörəkləri gözləyək də. Baqaja yığım, apararam ördəklərin, toyuqlarım yesin. O qalır orada kiflənər. Kiflənsin, suyun içinə basacağam, yeyəcəklər. Yox, ya. Onda deyir, qoy bu tərəfə qoy qurusun. Quruyanda kiflənmir. Həqqi, onda qoy qurusun ha. Çörəkləri yığ, apar şey eləmə, qalaq çörəkləri qoy qurusun, apararaq toyuqlarım, ördəklərim yeyər. Salam pa. Mən bacı deyiləm. Xaladenikə yazıqlar qoy. Qurusun, qurutmalıyıq. Amma mən baxayım, o YouTube kanalına bax gedək. Bir iki üç günə gedək. Hələ ayın axırına kimi burada. İndi mən buradan diş həkiminə gedim, oradan da gedəcəm şeyə. İtin yanına. İtin yanına dedim, it həkiminə. Yazıq ki, balkonun qoy qurusun. Və qoyarsan onu, onu da özün qoy. Sən də qoy dana, nə olacaq ki? Mən qoya bilmirəm. Başına da Biraz qoy. balalarına bax. Hə, bərdəkində bir beşini alacam. Qışda yeməyə. Alasan sən də, bir üçün alda saxla. Yerim var, Hə, ördəklərin içində qalır da, eyni boyda olurlar, dost olurlar ördəklərlə. Qaz balası alacam 5 dənə, qışda yeyərik də, qışda bastığımızı da yeməyə. Allah haqqı. Da. Bakıdasan? Da. Qonşum baxır. O zəng elin qonşuma, deyim ay qonşu, deyirsən ha, deyəcəm niyə bir dənə ördəyim çıxır ki onun içindən. Hə, bəy, bax, itin nətər oldu? Deyir, sistem zad vurdurub şeydə, yığım görüm nətər oldu. Ördəklər keçin, mişol daşıyacaq yoxsa. Həyətimə mişol girir, o boyda ördəkdən nətər bir dənəsi çıxa bilər. Altlar da dolu yumurta. Boy. Kaş mən indilərdə gələrdim. Ördəklərimiz adını çıxardı, hamısı raxlayıb eləyim, ondan sonra gələrdim Bakıya. Öncə sezondur. Bundan sonra bağlayacaqlar. Nəyə bağlayacaqlar? Balalayacaqlar. Gedəndən sonra deyir, artıq balalar çox. Deyir, zəng eləyir. Ay qonşu, nətərsən? Ördəklərim çıxıb. Tez-tez baxın, mişolu daşıyacaq. O xoruz ördəklər var, fıs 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 fısıldaya fısıldaya gedir, anasının altından dartır, çıxardır balanı. Hə. İndi bu neçəsi çıxıbdır? İki dənəsi çıxıb altında. Hə, tez-tez bax, şeyimlə Eymanın balasına ayırır. Qapını yudun, soxsun. Açıb buraxmısan çölə, açıb buraxmısan. Yo, aç bırax, hava gəlsin. Hı. Hı. Lilin ayırır, Yo, setkanı düz qoy da, getməyəcək. Yox, setkanı düz qoy ondan sonra. Bax, əlinə belə-belə bas. Hə, dur ki. Mən də nə qalıb, et dişlərimi qayırtdırıram, tez gələcəm. Darıxmışam bədənimdə. Burada suyum zadım tez qurtarır. Nə, Azəm, şeylər gətirib, gilaslar gətirib, gilas gətirib. Hə. Ot deyir dizdəndir, yoncaların deyir dizdəndir. Olsun da dizdən. Piçip verirsən şey. Piçib. Yoxları. O şeyləri də buraxdı, o bir tərəf krantı aç, ağaçlar da sulansın da, hayıfdır, yazıqdır, qurumasın. Hə, get aç, bıraq böyrünə. Yaxşı, öpdüm. Yox, aç qoy getmə qana, su basar hər yeri. Otur qapıda, bir arxında olan kimi o bir arxa qoy. Bu arxda olan kimi o bir arxa qoy. Orada içəridə şlank var da, hə? Motor bərdə, hə, o bir tərəfdə açası qara şlank. Az gəlin çıqalar buraxacam otun içində yeyəcəklər. Hə. Az yox, ayır, az döşəyə eləmə ayna. Arvadımla kravatın altında belə yastığın altında döşəyimi sırıqlayıb yududur, uzanacam istidə. Yayda mən çardağı nəyə qoymuşam arvadım? Köhnə kravatların nə olacaq ki? Köhnə kravatın üstə qoyacaq döşəyini, arvadımla uzanacam. Hələ arvad yox, bir şey hələ var. Aç şunu bir görüm ha, arvad. Olacaq da, ha? Yox, hələ gətirməmişəm, bəlkə gətirdim. 6 dənə qızla danışıram, ey. Hər kişinin işidir bu. Allah haqqı. Hı. Hansı kişi 6 dənə qızla danışa bilər? Hə, gələndə alacam marujuna. Yaxşı, yaxşı. Sağ ol. Papağıma nə olur ki? O rayonda zəng edib poçtalar investisiya edir. Nədir yadımdan çıxıb? Nədə neçə il poçta işləmişsən? 15 ildə nə oldu yadından çıxdı bir gündə sənin? Neçə idi? 12.99 idi, nə idi? Hə, o Afrikanın baxma. Örgənişikdir orada. Qonşumun 2 dənə oğlu, bir dənə oğlu var, bir dənə də qızı var. Qarnındakı düşür dizinə. Neynirəm mən? İstədiyi qonşunu al da. Bura ona nədir, nə tək? Qucağıma alıb qaldıra bilmərəm. O formadakı rəqəmdən yaz göndər, o formada yığsın. Deyəm. Deyə belə yığacaq, al. Ay Allah, camaat birini tapır, bu altısından danışır. Nə olsun? Hər adam onu bacarmır. Düşük nənəndir. Düşüklük elif nə ayırıram, ha? Düşüyəm ona görə baxırsan. Papan gelsin paxlava, sən qal paxlavasız. Danışmaqla deyil ki, nə olacaq danışmaqla deyil. Zata üzümdən öpdüm Ağşəhərdə yolun ortasında. Diş həkimi. Səninkindən öpüblər heç? Ha? Diş həkimi gedib görək, denə gələk. Qoy indi. Hə, qoy özüm düşür. Saat 3 işləyirik. Hə, qoy özüm. Dır. Hə. Salam həkim, mən çıxıb gələ bilərəm. Oo, 7-də. O 7-də. Dönmə 6-da. Nə yaxşı bəy onu elə keşiyə saldın. Evet. Onda bu gün klientin çoxdur. Klientin çoxdur yəqin. Hə, bu gün klienti çoxdur. Hə, heç nə, onda gələr ya şeydir. Hə, yaxşı. Maçı, həkim, maçı. Da mən bilmirəm, bax deyir. Qoş. Qonşum yazır ki, birini gətir canım. Az altısından danışıram. Qonşum yazır. Baxırsan, bax yığın baxırsan. Bax. Nerede versin bak. Sarışın bir dənə gözəllə danışıram. Qoy baxım görüm hardadır. Yazır sarışın. Dayan gözlə. Deyir, qonşum yazır ki, birini gətir canımız qurtarsın. Deyir ha. Elə gözəldir, elə gözəl su soması. Onun biri var idi, ne sarı kız oldu sen. Yox, məni qucaqladıq deyir onun Hələ ortasında. təkər qız idi. Hə. Deyir çalır özdə. Açacaqdır. Bir cızıq düşmür, iki cızıq düşdü. Ay can, evim eşiyim. Salam, nətərsən? Baxın günü ki sən. Nətər? Sağ ol, sən nətərsən? Yaxşıyam sən. Yaxşıyam həyatım. O gün mənim Ağşəhərdə yolda qucaqlayıb üzümdən nə tər öpürsənsə, hələ də onu da bilmirəm. Doğrudan. Allah haqqı. Gəlim yenə öpürsən. Hə, mən biraz unudulmazam, ürəyim. Heç kim məni unuda bilmir. Ay hiç olmadı. Nətər sən heç kim unuda bilmir? Başqalarıyla da danışırsan. Alt dərsən, mənim yüküm sənsən. Taktım ne olur? Tam da. Artıq bu bir. Deyir tarih ona nədir? Kim görür elə deyir nə olur olsun qız oldu. Onda başqası ilə danışacağam. İndi birini çıxdıq qaldı beşi. Birinə yanı uzaqlaşdım da yəni. Ayaq verdim ona. Hə. Nə gülürsüz? Gülməlidir. Alınmadı. Zato beşindən danışıram mən. İndi qoy yığım o birisini. Dayan. Bu başqasını yığım. Dayan. Dolu dosta qız. 6 dənə qızla danışmaq hər kişinin işi deyil. Ad bu elə mənə zəif vurur. Ay qız, qarnım ağrıdı. Aslında ad boy vermədim, qarnım ağrıdı. Qoy çıxıram, tez çıxıb şey eləyim, qarnım ağrıyır. Yığıram səni 5 dəqiqə. Yaxşı. Həmişə gördüm ki, qızlar çoxdur. Səni bezdirirlər, yanında denən qarnım ağrıyır. Elə iki, hər zəifə zəif vuranda evdən denən qarnım ağrır, tualetdəyəm, qarnım ağrır, elə yola ver, taz ondan sonra onun şey olur. Eşek mi tuttu? Başqasını da yığım, deyəm. Nə olub, əlimi sallasam 50-si. Mənə qız tapılmır. Tamam nədir? Aşın düşdü şey məftun biraz sonra aşın. O bir qız da yığım, günahı. Üç başlı olması nətər olur? Kim da? Abi. Fidanla da görüşək mənim köhnə sevgilimlə. Qəşəng idi, nə olar onunla görüşək. Hansı? Fidan mən danışmırdım, Fidan. Qəş. Nə olar ki? Yani, ya, sen de aktarır. Qoy mən axtarım, gözəldir axı. Nasıl güzel? Sen de güzelsen. Həqiqi. Hə. Hə, onu düşdün. Karşısına sen gider. Niyə gül? Əsas mən gözlədim, qız kişi. Yaraşıklı da güzel, Hə, yaraşıklı. Ondan məftun tutdu hazır. He. Danışın. Danış. Səni tutaq gedək. Gəlsən babuş. Lazerə. Gedək lazerə. Oradan da vaxtımız keçsin gedək. İti göstərək, oradan da gedək dişimizə. He. Dur, işi bugünüz işini sabaha qoymayaq. Yaxşı. Bugün boş. Onda uşaqlar mən canlımı bağlayıram. Hə, yığım orada gedək, oradan da ora. He. Mən bağlayım ki, gedim dişim zadımı sürtüm, qoltuğumun altına, Ora. qoltuğumun altını zadım Rexona alıyacağam. Çiməyəcəm, çiməni gəl çiməyəcəm. Hə, gedim eləyim, gəzim, gəl bağlayım. Az yürü oyna, az bağlayacağım sən də mənə burada elə çiprovka zad var. Bu axşam yox, Birinci günü bax belə şəhər. Bu gün birinci gündə şəhər bizə nətərdir? Yolda açım, hə, yolda açaram. Kül başına. Kül nəyə başına sonra da deyin. Getdik. Dur. Dur, vaxtımız azalır. Quran alır, dur, ailemiz. Mənə misafir istəklər datıqları. Səhər 19-dur. Üstün aynı yesin.